Getdim təzədən müraciət eləyəndə mənə deyir ki, nədir, neçə ildir orada yaşayırsan? Deyirəm ki, 30 il. Deyir, 30 ilin problemin dimağa qalıb. Bura bayraqsız qalmış Bayraq meydanının 10 addımlığında yerləşən Vüqar Muradov küçəsidir. Sakinlər bildirir ki, bəlli bəzəkli dəniz kənarı bulvarın 10 addımlığında yaşamaqlarına baxmayaraq, özlərini Afrikanın ən geridə qalmış ölkəsində hiss edirlər. İşıq xətlərinin hörümçək toruna oxşadığı, su xətlərinin yolun üstü ilə getdiyi bu ərazinin əsas problemlərindən biri də yollardır. Bir neçə il bundan öncə bu küçəni əsas magistral yolla birləşdirən Fərman Qurbanov küçəsinin bir hissəsi asfaltlandı. Sakinlər nəhayət bərbad yollarının təmir ediləcəyinə sevinmişdilər ki, sevincləri yarımçıq qaldı, yarıya qədər asfaltlanmış bu yol kimi. Şikayətçilər deyirlər ki, yolu təmir edənlərdən nəyə görə küçənin bu hissəsini təmir etmirsiniz soruşanda sizə hələ var deyə cavab verirdilər. Sakinlər deyir ki, əraziyə dəfələrlə gələn Səbai rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalov onların şikayətlərini dinlədikdən sonra maraqlı bir cavab da verib. Sizin 30 illik probleminiz mənə mi qalıb? Oğlum, biz getdik icra hakiminə müraciət elədik. Gəldi başını dəsirlə baxdı, dedi bir həftəyə, 10 günə düzəldəcəm. Kanalizasiyaya daşıyır, kanalizasiyadan mən 5 tələbə yola salıram. Sabah olanda el olur kanalizasiyadan taksi çağırıram, uşaq keçəmir, taksi ilə gedir məktəbə. Mən nədə, divar bir qonşum da şəhid anasıdır. Ona da söz verdi ki, mən anacam buraya bir həftə 10 günə düzəldəcəm. Sonra gəlmədilər, 2 ay keçdi. Getdim təzədən müraciət eləyəndə mənə deyir ki, nədir, neçə ildir orada yaşayırsan? Deyirəm ki, 30 il. Deyir, 30 ilin problemin dimağa qalıb. Mən də dedim, gedib haradaysan oraya şikayət eləyəcəm, ərizə verəcəm. Dedi, get, ver. Hə. İndi bax, qalmışıq bu vəziyyətdə. Daşdan, ağaçdan tərpənmək olmur. Kənd yeri bundan yaxşıdır. İcra hakiminə, su idarəsinə, kanalizasiya idarəsinə, hamısına müraciət eləmişik. Prezident özü dedi ki, küçələrdə torpaq yer qalmasın. Və nə yaxşı, hər tərəfi elədilər, bizim küçə, bu küçə nədir? Elə bu vəziyyətdə qaldı. Ondan da deyirlər, səs verir. Nəyə səsdir? Mən də cırdım, turladım kağızı. Dedim, vermirəm səs. İndi də deputatların seçkisi. Deputatlara səs verəcəm. Bir gün, hələ buranın deputatını biz tanımırıq ki, buranın deputatı kimdir? Oraya qədər oldu, asfaltladılar, oradan bəriyib bu vəziyyətdə. Bu vaxtda belə yaşamış olmaq, bu nədir? Ərazidə olduğumuz müddətdə küçənin kanalizasiya lüklarının olmaması diqqətimizi çəkdi. Maraqlısı ondadır ki, həmin lükların yanına toplanmış zibili mənzil kommunal istismar sahəsinin əməkdaşları təmizləmir. Bahil qəsəbəsində burada deməli bizim bu küçədə Fərman Qurbanov və Vüqar Muradov kəsişməsində iki asfalt çəkilib. Yolun və sağı aşağı hissədə iki asfalt çəkilib. Bu tam orta hissədə icra hakimin görüşündə də olmuşuq. Dəfələrlə JEK-in işçisinə, müdürünə, mən özüm şəxsən 4-5 dəfə girib öz sözümüzü demişik, gəlib bir balaca yığışdırırlar və salın. Bunu da heç bir tədbir görülmür. 10 metrə boru xətti çəkilib yuxarı hissədə, buxta hissəsində, oradan çəkilib gəlib, buradan cəmi orada 100 metrə olan məsafəni heç cürə düzəldə bilmirlər. Dəfələrlə yağış yağında kanalizasiyanın dəfələrlə qonşular da təsdiq edə bilər ki, hər dəfə də açırıq. Şəxsən mən özüm dəfələrlə açmışıq qonşularına. Haradan daşır oranı Azər suyu gözləmədən özümüz başlamışıq açmağa. Buranın xəttin, boru xətti çəkilib bir asfalt örtüyünün olması qeyri-müşkil şeyə dönüb. Yəni, heç cürə bura gəlib baxmırlar. Baxımsızlıq uzunluğundan bura bax, bu bərbat vəziyyətdədir. 2003-cü ildə mən burada yaşayıram. Buranın bircə də bir dəfə asfalt örtüyü çəkilib, axıntı suları gəlir, dolur məcrası ilə. Axıntısı yoxdur aşağı və buralar bütün kanalizasiya sistemi təmiz dolur. Bu şəhid anası isə bildirir ki, iki oğlu şəhid olub, ardınca isə qızı dünyasını dəyişib. Çətin durumda olan ana deyir ki, qızının yas mərasimi öncəsi qonşular köməkləşib yola biraz əl gəzdirdilər ki, mərasimə gələn insanlardan ayıbdır. Amma Səbai rayon icra hakimiyyəti ayıb nədir, bilmir. Evə çərin deyəm, hələ onu verməyiblər. Xahiş eləyirəm sizdən. Buranı qapının ağzıdır, yoldur, çox pis vəziyyətdədir. Gecə gündüz adlayıb getməyə mən qaloş almış. Belə qaloşu da qoy. Mən qaloş alıb geyinib, gedirəm, gəlirəm.
xahiş edirəm. Sizlə artıq dərəcədə gəlin buranın vəziyyətinə. Baxın, buranı düzəldin. Heç bir gələn deyir ki, bura heç zadda yoxdur, siyahda yoxdur. Bu küçə güya siyahda yoxdur. İki oğlum şəhid olub. Ailəm yoxdur. Mənim indi bu dəqiqə qızım rəhmətə gedib. Mənə elə bilinir ki, qızım baxır. Sakinlər deyir ki, son ümid yeri kimi ölkə başçısına məktub yazmağı düşünürlər. Bəlkə ölkə başçısı əraziyə ayrılan pulları yeyən, ərazidə heç bir iş görməyən sakinlərə 30 illik probleminiz mənə mi qalıb deyən məmurlara biri əncam çəkər. Bizim bir də müraciətimiz budur ki, bax, bu yolların istismarı üçün lazımı qədər dövlət vəsait ayırır. Görürsən, bu vəsaitlər kimlərin, hansı vətəndaşların, hansı idarə müəssisəsinin sahiblərin cibinə axır, məmurların cibinə axır, bütün bunlarla yanaşı yağış yağanda küçələri su götürür, pis vəziyyətdə olur, cəmaq çox bərbat vəziyyətdə yaşayır. Mənim evimə su girir, inanın ki, altına gedir, belə olmaz, pis vəziyyətdə yaşayırıq, vallahi. Buna bir yol göstərin, bir çarə qurun da bura. Sonda Səbai rayon icra başçısı Vüqar Zeynalova bildirmək istəyirik ki, prezident sizi vəzifəyə insanların elə məhz problemlərini həll etmək üçün qoyub, istər bir günlük olsun, istər 30 illik. Təbii ki, Kanal 13 olaraq sizlərin də mövqeyini işıqlandırmağa hazırıq. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir və hər bir icra başçısını mən vəzifəyə təyin edərkən, onu qəbul edərkən ona bir neçə əsas istiqaməti göstərirəm. İnkişaf, quruculuq, səmərəli iş, təvəzzükarlıq və insanlara xidmət. Hər birinə, burada oturan bütün icra başçıları ki, mən təyin eləmişəm hamısını. Bəzi rayonlarda bir neçə dəfə dəyişmişəm. Nəyə görə? Çünki etimadımı doğrultmuyorlar. Hər birinə demişəm ki, gedin insanlara arxa durun, gedin köməkli göstərin, gedin hörmət edin insanlara. Amma bəzi hallarda mən bunu görmürəm, görməyəndə də tədbirləri görürəm.